Salam müəllimlər, bu gün sizə 8-ci sinif texnologiya dərsi ilə 10-cu mövzunun izahını verəcəm. Deməli, mövzumuz divar kağızlarının çəkilmə texnologiyası və divarın tavanlarının rənglənməsidir. İstənilən mənzilin gözəlliyi əsasən onun divarlarının tərtibatından asılıdır. Mənzilin interyerini çox əmək və vəsait sərf etmədən yalnız divar kağızlarını dəyişməklə də gözəlləşdirmək olur. Divar kağızları zövqlə seçilmiş, mənzildə yaşamaq rahat və zövq vericidir. Divar kağızlarının hansı növləri var müəllimlər? Divar kağızlarının 5 növü var. Deməli, divar kağızlarının 5 növü var. Hansılardır? Bir kağız əsaslıdır, bir velürdür, bir tekstildir, şüşə liflidir, bir də vinildir. Deməli, 5 növü var divar kağızlarının: kağız əsaslı, velür, tekstil, şüşə lifli və vinil olaraq 5 yerə bölünür. Divar kağızlarının rəng və forma müxtəlifliyi insanı valeh edir. Divar kağızı mənzilin xarakterinə uyğun seçilməlidir. Otağın və bütün mənzilin ümumi ahenginə cavab verməlidir. Divar kağızlarının çəkilməsi ilə əlaqədar işlərin yerinə yetirilməsi üçün alət və tərtibatlar lazımdır. Hansı alət və tərtibatlar lazımdır? Baxın müəllimlər, şəklə baxırıq. Birinci şəkildə yapışqanın sürtülməsi üçün fırçadır. Şəkil 2-də divar kağızını hamarlamaq üçün şotkadır. Divar kağızını hamarlamaq üçün şotkadır. 3-də süngərli mütəkkədir. Süngərli mütəkkə nə üçündür? Lak, boya materiallarını çəkmək üçün rəngsaz alətidir. Şəkil 4-də kağızın kəsilməsi üçün istifadə olunan kəsmə bıçağıdır. Şəkil 5-də diskli bıçaqdır. Sonra şəkil 6-da verilib divar kağızlarının zolaqları boyunca kəsmək üçün qayçıdır. Şəkil 7-də şaquldur. Şaqul nə üçün nəzərdə tutulur müəllimlər? Naxışlı divar kağızlarının nəzarət üçün şaquldan istifadə edilir. Sonra materialın səthlərini təmizləmək üçün istifadə olunur süngərdən. Baxın, bunları sual kimi verə bilərlər sizə. Materialın səthlərini təmizləmək üçün nədən istifadə olunur? Süngərdən. Sonra yapışqan və su üçün olan vedrədir. Malalardır. Bundan övvəlki dərsimizdə keçmişdik malalar haqqında. Malaların ağzı neçə cür olurdu? Dedik, 2 cür olurdu. Həm metaldan olurdu, həm də rezindən olurdu. 11-ci hissədə durur. Razitkaların və elektrik qapaqlarının üst qapağına çıxarmaq üçün vint açandan, 12-də də hərəkətli tikinti körpüsündən istifadə olunurdu. Divar kağızlarının çəkilmə texnologiyasına baxaq müəllimlər, hansı ardıcıllıqla yerinə yetirilir? Divarın uzunluğu ölçülür. Birinci neynirlər? Birinci uzunluğu ölçürlər. Divar kağızlarının aşağı və yuxarı hissələrindən bir qədər, yəni 3-4 sm əlavə buraxmaqla ölçüyə uyğun hissə kəsilir. Nümunə üzrə digər hissələr də kəsilir. Kağızları düzəlmək üçün rolonlar əks istiqamətdə vurulur. Üçüncü qaydamız divara süngərli mütəkkə ilə yapışqan çəkilməsidir. İş pəncərə kənarından və yaxud da ki, küncdən başlanır. İlk hissə yapışdırılır. Hündürlüyə nə vasitəsilə bayaq dedik nəzarət edildi? Şaqul vasitəsilə nəzarət edildi. Rolonlar tədricən açılır və yapışdırılır. Divar kağızı plastik malı ilə divara sıxılır. Tavan və döşəmə haşiyələrinin xətti üzrə divar kağızı kəsilir. Bu ərazilərdə kağızı altdan yapışdırmaq üçün süngərli mütəkkədən deyil, kiçik fırçadan istifadə edilir. Sonra digər kəsilmiş hissələr yapışdırılır. Qapılar yerləşən sahədə tavandan qapının başına qədər məsafə ölçülür. Bu ölçüdə divar kağızı kəsilib yapışdırılır. Kağızın kənarlarını sonradan qapı çərçivəsi ilə örtülür. Elektrik açarlar və şəbəkələri olan yerdə kağız hisslərinin üzərində kəsik aparılır, sonra bıçaqla artıq hissələr kəsilib götürülür. Kəsiklərin kənarları sonradan şəbəkə qapaqları ilə örtülü olur. Sonra divar və tavanların rənglənməsindən danışarkən lak, boyama materiallarına xüsusi diqqət ayrılmalıdır. Divar boyaları təkcə gözəllik üçün deyil, həm də səthin qorunması üçün əvəz edilməzdir. Rəngləmə aparmazdan əvvəl aşağıdakı şəkildə göstərilən alət və tərtibatları hazırlamaq lazımdır. Deməli müəllimlər, yenə şəkil var, yenə baxırıq şəkilə. A şəklində nə göstərilir bizə? Bayaq keçdik ki, süngərli mütəkkədir A şəklindəki. Sonra fırçalardır. Yastı, deməli yumru fırçalar. Yastı və yumru fırçalardır. Daha sonra boya üçün vedrədir. Burada vedrə olmalıydı. Bir də dril. Yəni mikser drildən istifadə olunur və şüşənin çirklənməsinin qorunması üçün istifadə olunurdu skoçdan. Deməli müəllimlər, künclərin rənglənməsi üçün müxtəlif ölçülü yastı və yumru fırçalardan istifadə olunur. Deməli, bu fırçalar nə üçün istifadə olunur? Künclərin rənglənməsi üçün. Fleys nədir? Böyük səthləri örtmək üçün iri fırça edir. Boya çəkməzdən öncə yaxşıca qarışdırılır. Lazım gəlsə su və durulaşdırıcı əlavə edilir.
qarışdırılma xüsusi uçurub taxılmış elektrik burğusunun köməyi ilə aparılır. Yəni müəllimlər, drelin köməyi ilə aparılır. Divarların rənglənmə texnologiyası nədən ibarətdir və hansılardır? Rənglənən qabaq alətlər, rəngləmədən qabaq alətlər nəzərdən keçirilir. Fırçalar və süngərli mütəkkilər təmiz olunmalıdır. Onların üzərində əvvəlki boyanın qalıqları qalmamalıdır. Fırçalar qopmuş tüklərdən təmizlənməlidir, yoxsa onlar rəngləmə səthinə yapışıb qalır. Fırçalar soyuq suda 20-30 dəqiqə. Nə qədər müəllimlər? 20-30 dəqiqə isladılmalıdır. Canına su yığmış və şişmiş fırça işləmədən öncə silkələnməli və quru əski ilə yaxşıca silinməlidir. Yalnız bundan sonra rəngləməyə başlamaq olar. Əvvəlcə rəngsiz yapışqanlı lentin köməyi ilə deməli şüşələr rənglənən səthin sərhədləri qeyd edilir. Sonra pəncərələr və qapı qutuları tavana bitişik səthlər örtülür. Boya rənglənən səthin perimetri boyunca, baxın müəllimlər, perimetri sözü varsa 5-10 sm enində çəkilir. Deməli, nə qədər çəkilir? 5-10 sm enində çəkilir. Yuxarı, aşağı, sağa, sola hərəkətlə boya sürtülməyə başlayır. Sonra divarın qalan hissəsi süngərli mütəkkə ilə rənglənir. Sonra gəldik müəllimlər atlığa. Deməli, atlığa boya tökülür, süngərli mütəkkə boyaya batırılır. Yəni, bu atlığa, baxın, söhbət bundan gedir müəllimlər. Bu atlığa boya tökülür və deyək ki, süngərli mütəkkə boyaya batırılır. Sonra atlığın kələ-kötür səthi üzərində hərəkət etdirilən süngərli mütəkkə artıq boya süzülür. Rəngləmə W şəklində. Hərəkəti yuxarı, aşağı olmaqla hərəkət etdirilir. Deməli, hərəkət necə olur? Ya yuxarı, ya aşağı, ya yuxarı, ya aşağı istiqamətdə hərəkət etdirilir. Hər qat digərini 3-4 sm olmalıdır. Sonra, rəqsaz işlərində təhlükəsizlik qaydaları. Elektrik yuvaları və elektrik açarları olan yerlərdə divar kağızı çəkərkən mənzilin işığının elektrik şəbəkəsindən ayrılması. Hündürlükdə aparılan rəqsazlıq işləri zamanı etibarlı və möhkəm nərdivanlardan və masalardan istifadə edilməsi. Yapışqan istifadə edərkən qablaşdırmanın üzərində göstərilən qaydalara riayət edilməsi. Divar kağızını çəkib qurtarandan sonra əllərimizi yaxşı-yaxşı yuması. Nəfəs yollarını zədələmədən qorumaq üçün respirator, ağız və nəfs sporlarını zəhərli maddələrdən və tozdan qoruyan cihazdan və yaxud da ki, tənzif sarğı taxmaq lazımdır. Əlləri və üz dərisini qorumaq üçün papaq, iynək, əlcək və qoruyucu krem istifadə edilməlidir. Boya, lak, durlaşdırıcı və s. kimya maddələri ağzı bağlı qablarda saxlamayın. Rəngsazlıq işləri zamanı tez-tez otağın havasını dəyişmək. Lak boyama işlərində açıq oddan istifadə etməmək. Bir də rəngsazlıq işləri qurtarandan sonra otaqda lak boyama vasitələri hopdurulmuş əskiyi qoymamaq. Belə müəllimlər, bu mövzumuzda bu qədər. Hər birinizə uğurlar.